Temiz tamam. Buyurun, özünüzü təqdim edin, buyurun. Biz yine bildiğiniz gibi... Biraz yüksək səslə zəhmət olmasa. Mən təkrar olsa tanırım, az qalan bütün Azərbaycan şəbəkədə dünyada tanırım. Əhməd Əvvalda Gəncəli qızı. Mən tərtər hadisələrindən danışıram. Artıq bu ad ucun bilinir ki, tərtər hadisələri nə deyilir? Tərtər hadisələrində uşaqların bir qrup hərbiçini, bir qrup deyil, bir qrup deyə bütün sərhəd boyu sonradan bilmiş ki, hərbiçilərini dost kimi çağırıb, burayı məsələn komandiri çağırıb ki, bura gəl başa torba keçirib, uşağın hamısını, hərbiçilərini hamısını uğrayıb aparıblar. İki günün içində öldürdüklərini öldürüblər, ölmədiklərini, şirk kəsirliyib qoyublar orada. İşkəncələr deyəsən, uşaqları, mən deyirəm ki, buradan deyirəm ki, bütün yenə müraciət edirəm. Azərbaycanın qeyrətli oğlanlarına, Azərbaycanın qeyrətli qızlarına, prezident, bu dövlətin prezidentinə, Mehriban xanım, xüsusilə sizə, mən sizə çox inanıram. Eynən bəri, güldür, 4 aydır. Təkrar-təkrar deyirəm, bəlkə 40-a qədər ki, sizinlə göstərmişəm məndə. Sizin kitansı var ki, məhtura yazmışam, telegramları vurmuşam, gəlib burada o çətə durmuşam. Ancaq bütün səslər, telegram nəticələr mənə hərbi prokurordan gəlib. Bu işi törədən, hərbi prokurorluq özü ki, bizlə törədən. Nətər olur, may ayının birində Şəfaət İmranov özü orada olubdur, tərtər hadisələrində. Deməli, buradan belə çıxır ki, müstəntiq Emin Vəliyev ayın 3-ü günü, mənim oğlum gedən günü, yoxdan sonra gedən günü, orada istintaq aparıbdır. Nətər olur, burada bir yerdə müstəntiq olar, prokurorluq olar, burada bu dəhşətli hadisə vacilər baş verə. İki günün içində. Mən çox əsəbi idim, keçəcək, dedim sizə müraciət edirəm, yenə deyirəm, Allaha and olsun, özüm zorumla zorovlayıram. Bu söhbət, bax, bu anaları görürsünüz, bu Zeydurayı Sultanın anasıdır. Güya mənim oğlumu Zeydurayı Sultan güya yerimi, bax, tanımır. Ağdamda olub, mənim oğlum Tərtərdə olubdur. Bunlar hərbi prokurorluq elə bir iş aparıbdır ki, inanın, çoban gürlularını apardığı işə. Aidiyyatı olmayan. Azadə bacı necə oldu? Buyurun, Faiq, mən bunu sizə deyirəm. Faiq Əhmədovun anasıdır. Güya ki, Faiq Əhmədovun Zeydurayı Sultan anası, mənim Quliyev etsin oğlum, əlaqalı. Heç biri tanımır, bax, içərdən gəlirlər. Oğlanlarının yanından gəlir, danışdırır. Buyur, deyirəm, bax, tam elə bacı, danış oğlum haqqında. Nə dedi mənim oğlum haqqında? Danış. Mənim oğlum. Özünüz təqdim edin. Zeydullayev Tamir. Mənim oğlum Zeydullayev Sultan 2007-ci ildə hərbiyə gedib, könüllü. Biraz yüksək səslə. Deməli, tətər hadisələrinə görə həbs olunub. İş vaxtı iş görərkən General Şəfaət İmranov oğlumu zəng elib ki, aşağı düş sənə vəzifə verəcəm deyib aldadaraq, indi gələcəm deyəndə tez maşın göndərib arxasıca və maşınla gətirib, nə olub deyəndə meşok keçirib, əl qolunu bağlayıb, oğurlayıb tətərə aparıb. Tətərdə gözünü açanda görür ki, General Şəfaət İmranov gözünü qabağındadır. Mən deyərdim, yəni mən demirəm, oğlum deyir. Əvvəlcədən yazılmış, hazırlanmış senari cinayət işinə qol çəkməyə oğlumu məcbur eləyirdi. Mən eləməmişəm. Erməniyə işləyirsə, işləməmişəm. Sübut, sənə sübut lazımdır. Mən indi sənə sübut göstərərəm. İki nəfər iş yoldaşını gətirərək, bu mənim oğlumun dediklərini deyirəm sizə. Oğlumun gözünün qabığını o qədər döyüb ki, uşaqlar hoşunu yitirib yerə sərilib. Deyib, gördün mü? Bax, sən də bu gözünü biz öldürə bilərik. Deməli, oğluma olmazın işgəncələrim verib. Olmazın işgəncələrim verib oğluma. Oğlum özüm nümunəvi bir zabit kimi göstərib. Yəni, o məhkəmə çıxışlarında da hamı görüb ki, oğlum nümunəvi bir zabit olub. Məhkəmədə İlqar Quliyev mənim oğluma yalvarırmış ki, bilirəm sənin günahın yoxdur, amma boynu var. Bəli, bizimkilərə bəli, hamıya deyib. Neçə iş verilib oğlumuza? 18 il. Türməyə arxasınca adam göndərib ki, gel ona deyinə boynu alsın. Oğlumun özünə deyib, deyib sən cavansan, mən sənə görə deyirəm, boynu al, yəni az iş verim sənə. Deyib nə?
10 menişi mən boynuma götürüm. Mən heç çox boynuna almaram. Deyib sənə onda çox verəcəm iş. Deyib nə versən ver gələ deyib. İlqar Quliyeva demək istəyirəm ki, indi deyirsiniz oğlum vətən xainidir. Əgər vətən xaini idisə oğlum, hər il fəxri fərmanlar gəlirdi oğluma. Oğlumu, o da, o günü yaxşı zabitdir, nümunəvi bir zabitdir. Özün də deyirsən ki, oğlumun günahı yoxdur. Niyə bu uşaqlara bu başına ləkə oyun? Ləkə vurdun. Şəfayət İmranova, mən demək istəyirəm ki, bax siz generallarsınız. Sizin uğursuzluqlarının nəticəsində aprel döyüşlərində öz uğursuzluqlarını zabitlərinin üstünə atdınız. Onları saldınız içəri. Bu cinayətkar dəstək isə azadlıqda gəzir. Atlar bu uşaqların üstünə. Amma Şəfayət İmranov deyibdi. Ya sən deyəcəksən, mən erməniyə işləyirəm. Ya da deyəcəksən, ya da öləcəksən. Deyib ölərəm, amma mən demədim ki, mən erməniyə işləyirəm. Salih Abdullayev müstəntik. Gedib Ağdama. Əskərlərlə görüşüb oğlumun. Uşaqlar diz çöküb yerə ağlayıblar ki, mənim komandirim elə bir şey eləmir. Oğlumun komandirindən soruşub, deyib nə? O burada hamıya bir nümunə olaraq göstərdiyimiz bir zabitdir. Oğlum işlədiyi dövrdə bir əskərin burnu qanamayıb. Yəni, bu cürdə zabitlərin adına ləkə yaxılsın. Canıyla, qanıyla, torpaqda sürünə-sürünə, düşmən qabağında. Bu cürdə özlərini atsan qazandılar. Bu generallar, bir cinayətkər generallar mən deyədim. Onların şərəfini ləkələdilər. Artıq neçənci dəfədir ki, prezident aparatının qarşısında toplaşırsınız. Tələbiniz nədir? Mənim tələbim, mənim tələbim azadlığa borcdur. Uşaqlarımız, biz anaların səsini eşitsin. Mənim tələbim prezidentdəndir. Haqsız, günahsız bu uşaqlar çərdə yatır. Əsil cinayətkarlar isə azadlıqdadır. Niyə? Niyə? Ona görə də xaş eləmirəm. Mehriban Əliyevdən. Tələb eləyirəm bunlardan. Təzədən istintaq aparsın. Bəli, iftə istintaq. Təzədən istintaq aparsın. İşlər yenidən araşdırılsın. Quliyev Elçin Mətləb oğlu. Tətər rayonundadır. Mənim oğlum isə Ağdamdır. Deyir ki, mənim oğlum Ağdamdan gedib. Halbuki heç tanımır onu. Quliyev Elçin Mətləb oğlunu Erməniyə aparıb. Bunu necə aparıb onu? Mənim başım çıxmır. Tanımaya, tanımaya. Bu oyunu qurub bu uşaqların üstünə. Bu cürlə. Bu anaların üçün təşəkkür edirəm. Gündüzünüzü təqdim edin. Oğluma görə gəlmişim. Oğlum Hüseynov İsmail İntiqam oğlu. 17-ci ildə həbs olunubdu. 17-ci ilin yanvarında işdən azad olmağına baxmayaraq həbs olunubdu may ayında. Oğlum 2016-cı ildə kəşfiyyatda olarkən erməni səngərdən keçib canı bahasına 1464 dənə silah və sursat gətirdi. Snayper silahı 1460-sə orada təkcə patron gedir. 1460 o deməkdir ki, 1400 Azərbaycan əsgəri, zabiti onları ölümdən qutarıb. Anaları gözü yaşlı qoymuyubdu. Oğlunu isə tutuq, indi 15 il iş vətən xaini. Mən xahiş edirəm, mən tələb yox, mən düzü desəm, mən prezidentimizdən də, Azərbaycanın prezidentindən də, Mehriban xanımdan da, vice prezidentdən də xahiş edirəm, bu işə baxılsın. Ki, nəyə görə öz Azərbaycanlı əskərini, zabitini, insanlarını silahdan qoruduğuna görə buna iş verirlər. Nəyə görə? Haqsızlığın ən böyüyüdür. Üzünə duransa, özünlə bir keçən əskər olub. Orucum Natiq Namiq oğlu. Cəlilabad rayonu Təzəkənd kəndindəndir. Nəyə görə? Bax, oğlumun vəziyyəti, oğluma atılan ləkələr 13 dənə stasiya ilə götürülübdür. Ona da deyirdilər ki, kiminsə üzünə dur, atasının üzünə dur. O ata üzü görmüş. 2 yaşından sonra 10 ildən bir ata görmək ata demək deyilir. Atasına pretensiyaları var. Xahiş edirəm, getsinlər atadan soruşsunlar.
Mən o vaxt Şəfaət İmranova dedim. Dedim 5 sual verdisə, dedim 5 sualın 5-i də nə mənə, nə mənim oğluma aid deyil. Hamısı 20 il bizə qoyub getmiş insana aiddir. Gülvi Əhmədovun özünə də 200 sualdan, bircə istintak günündə 200 sualdan dedim 197-si ona aiddir, bizə aid deyil. Amma tutulan oğlumdur, işgəncələrdən keçən oğlumdur. Mənim oğlum mən başa düşən qəhrəmanlıq edib. 21 yaşında eləyibdi. Qanın qaynayan vaxtı eləyibdi bunu. Eləyibdi, sevinirdi ki, qəhrəmanam. Amma bu qəhrəmanlıq ona çox baha başa gəldi. Mən xayiş edirəm, lazımdırsa yalvarım, dizüstə çöküm, yalvarım, bircə bu kağızı açıb oxusunlar. O iki, Azərbaycanda ikinci elə bir oğulu göstərsinlər ki, canı bahasına keçib erməninin snayperini öldürür, snayper avtomatı götürür və bütün patronları götürüb qayıdır. Bunu ikinci belə adamı göstərsinlər, mən deyim, hə var, mən müharibə dövrünü demirəm, mən bu dəqiqə ki zamanən deyirəm. Biz xayiş edirəm, mən bu işə baxırsam. Xanım, bir şey deyəm, Faiq Əhmədovuna, mənim oğlumu tanımır, əlaqələndirdikləri üçün, mən ona görə deyirəm bunu. Buyursun, oğluna nə danışır, mənim oğlum haqqında desin, qoy hamısı eşitsin ki, bunlar nə qurma bir oyun qurublar. Buyurun, özünüzü təqdim edin. Əhmədova Azadə, qardaş qızı, zabitə Masiyam, Faiq Əhmədova Masiyam. Fəxr edirdim, oğlum zabitdir. Oğlumu bu yaxınlarda görüb gəlmişəm. Bir özü bugünə nəyə qoymuşsan? Ata, mən sizin başınızı aşağı çəkəcək, heç bir hərəkət etməmişəm. Nə mən, nə də mənlə bərabər tuturam? Oğullar ki, canları bahasına başa gəlib bu şeylər. Mən müraciət edirəm. Artıq burada nə sən varam, nə mən varam, nə... Gəlin bura, analar. Sizə müraciət edirəm. Gəlin bura. Artıq biz varıq burada. Bəli, biz varıq. Analar adından müraciət edirəm. Biz varıq. Biz varıq. Bütün analara. Mehriban xanım. Bütün Azərbaycan analarına. Bütün dünya analarına müraciət edirəm. Bizim səsimizi eşidin. Səsimizə səs verin. Səs verin səsimizə. Evlatlarımızın günahı yoxdur. Günahı yoxdur. Günahı yoxdur. Səs verin. Danışmağa səlahiyyəti çatır. Ona görə ki, öz etdikləri cinayətləri evlatlarımıza şamil ediblər. Cinayətlər qınaqda cinayətlərə anadır, müraciət elədi məni. Azərbaycanın bütün bölgələrindən gəlmişik. Biz bir-birimizi tanımadıq, amma dərd bizi birləşdirib. Nə dedi sən, oğlum? Dərd bizi birləşdirib. Dedim ki, Elçin Quliyev məktəb oğlu. Onun valideyni müraciət eləsən, oğlum. Oğlu həyatda yoxdur. Deyir ki, mənim oğlumu tanıyır ya, yox. Deyir, o ananın qarşısında baş əyirəm. Biz həyatda yox, şikəst olsun həyatda yox. Amma onun övladı torpaq altında uyuyur. Mən onun övladını tanımıram. Yenə də deyirəm, övladlarımız öz adından deyil, onunla bərabər olan. Bütün anaları çağırdı. Günahsız yatan o uşaqlar adından deyir, ana, başınızı dik tutun, dik tutun, dik gəzin. Çünki biz sizin adınıza xələ getirək, zəlik ki, heç bir əməli eləməmişik. Ona görə mənim oğlum Vitan xan idi ki, neçə uşağı ölümdən qutarıb, bir ay bundan qabaq buradan müraciət elədik. Əgər o qurumun günaha yoxdursa, niyə görə bizim çıxışımızdan dərhal sonra bizi qəbul elədilər? Və müraciət elədim, bizi qəbul eləyən kimdir? Niyə cavab vermədilər ki, bizi qəbul eləyən kimdir? Qorxdu ki, analar yox, bizdə tüfrəcək olan üzünə. Qəbul etdilər mi sizə? Bax, dəfələrdə müraciət olunur, yığışırsınız. Bir şey idi, biz burduq, bizim heç kəs qəbul eləməmişdi. Fevralın birinci çıxılmışımızdan sonra, mən xəstə olduğuma görə əsəbləşdən danışam bir əmrəz. Buyurun, buyurun. Xaric edirəm, sözümü kəsməyəm. Buyurun. Özüm hələlini danışacağım. Fevralın birindəki çıxılmışımızdan dərhal sonra bizi bir də çağırdılar ki, hər bir prokurorluğun işçiləri sizi qəbul eləyir. Gəlin, getdik. İki Əhmədov familiyaları eyni ana girdik içəriyə. Sual verdim, müraciət edin. Bizi qəbul eləyən kimdir? Niyə cavab vermədilər kim olmaqları? Niyə? Qorxdular nədənsə. Və dərhal ondan sonra bizi qəbul çağırdılar. Birdən bir-bir, hamımızı, birizə-birizə. Evlərimizə zəng olunub çağırıldı bizi. Hərbi prokurorluğa. Və iki yerdə harada yatmışdılar. Hə? Harada yatmışdılar. Bizim çəkdiyimizi çəkə bilirlər onlar, görəsən. Həm işgəncə veriblər, həm əzablar. İşgəncə veriblər. Uşaqlarımızı qəbul eləyən o həkim. Hanım. Ana adın sənin harada qaldı? O uşağın baba oydan ət parçası düşüb. Bədənindən qopardılıb onun sümüyü görsənir. O həkim harada idi? Görür də axı o uşağın sümüyü görsənir oradan. Harada idi o? Hadi onların üzlərə tüpürdü ki siz eləmisiniz. Harada idi. İşin, bugündəsiniz. İşin analığına satdı. Analıq qələti hər şeydən üstündə axı. Ana döyülmüş də. Hə? Bir də övlad dünyaya gətirmək olmur. O bədə böyülmüşük, bərabər çatdırmışıq. Bizimlə övlad büyümüşlər. Vətəndən ötərinə göndərmişik də. Bir dənə oğuldur. Hamı insana bir dənədir. Amma bir dənə oğuldur. O vətənin qeydiyyətinə uğrunda getdi oradan.
o sənəti seçdi. Mən o sənətin əleyhinə idim. Niyə görə əleyhinə idim? Dedim, tək uşaqdır. Ev üzü görməyəcək. Amma o dedi ki, mən o sənəti vurğunuyam. O paltara vurğunuyam. Vətəninə qulluq edir. Vətəninə qulluq edir. Mənə deyir ki, sonradan bilmişəm, Şəfayətin Branovda o. Mənə deyir ki, sənin oğlun təşəkkürə layiqdir. Ona görə ki, çox övladı, çox oğlu. Çox uşağı bəladan qutarıb. Budur bəlan axı. Amma uşağın günahkardır. Mən sual verirəm. Deməli, neçə əsgəri, neçə ananı sevindirib, o uşaqların ölməyə qoymayıb. O uşaqları ora kim göndərmişdi? Onu soruşuram, ona sual verirəm, mənə cavab versinlər. O uşaqları göndəriblər. Nə tədirlər ona? Kəşfiyyata. Kəşfiyyata. Üzbəyüz. Deməli, o uşaqlar vuracaqdır öz miskilərin. Və arxadan da o uşaqlar vuracaqdır. Kimi qoyunda qalacaq onlar? O uşaqlar tanırlar ki, bura hara gediblər. Evlə uşağı müdafiə edib, gəlib siz hara atmışsınız? Ateşi saxlayın, bir dəqiqə görürüm, hara atmışsınız? Halbuki o uşaqlar tuşlamışmışlar öz əskərlərimizi. Buradakı yığışan anaların heç birisi nə varı var, nə pulu var, nə dövdə var. Anamayardı, bilməyək. Heç nə, hamısı kəsib valideynlər. Kəsib yedik, dəyəm bizim balalarımızı yedimiz orada. Mən analara müraciət edirəm. Yağlı bir kəsibin balası olur orada. Cəhbə bölgəsində bizim uşaqlar. Əsgərə gedir, qara fəhlərin əsgərə gedir. Yəni də analar deyir ki, analar deyir ki, bizim uşaqlarımızı qutarın bu bəladan. Bizim uşaqlarımız torpaqlarda sürünüb, canların qoyub, qanların qoyub, aprel döyüşündə. Tələb edirik biz. Tələb edirik prezidentimizdən. Deyirik ki, bizim uşaqlarımızı qutarın bu bəladan. Mənim uşağıma o qədər işgəncə veriblər ki, da ruhu xəstədir. Həmi canın alıblar, həmi qanın alıblar, həmi də 16 ili belinə yaxıb aparırlar. Sən erməniyə 2 güllə atmışsan. Hara atmalıydı mənim oğlum gülləni? Sizə sual verirəm. Azərbaycan xalqı hara atmalıydı mənim oğlum? Mən üzü çökmüşük, biz analar xəstəlik tapmışıq. 20 gündür mənim uşağımı, 1 ildir mənim uşağımı görkəzmədilər mənə. Harda gizlətmişdilər mənim uşağımı? İşkəncə verib, ölüm. Komadan gücün ayırıb. İndi mənim uşağıma o qədər işkəncələr, dirillər, toklar veriblər, sərsəm kimidir. Bir nümayəndə göndərin mənim uşağıma, baxsınlar, görsünlər ki, nə vəziyyətdədir. Həmi günahsız yatmaq bir yandan, əzab vermək bir yandan, torpaqlar, ləkə də bir yandan, niyə verirlər? Bu uşaqların hər bir nəsli qalsa əğa, bilin ki, qardaş qanı töküləcək burada. Bir dəqiqə, müraciət edəcəm. Yenə deyirəm, müraciət edirəm bütün analara. Bütün Azərbaycan qadınlarına, irqindən, milliyyətindən, mənsubiyyətindən asılı olmayaraq, bütün onlara müraciət edirəm. Help me! Help me! Kömək eləyin bizə! Biz dağdıyız, Azərbaycan anaları! Səsimizə səs verin! Biz yaman gündə qalmışıq! Səs deyirlər, anaların, cənnət anaların ayağında, ayağının altındadır. Bu evdə bizə, böyülüb, yekəldib, boya başa çatmışıq ki, sən qoyma, mən qoyma, bək kim qoysun, getsin. Vətəni torpağın qoruyan oğlanların başına belə bir oyun geçsinlər. Bir dənə nöqsanı olmayıb. Məkən mənim yanımda oldu. O uşaq gedib elə nöqsan eləsə, nöqsan eləsə. Əlini cibinə qoyub. Heç o paltarı giyməzdi. Gedib qıraqda o iş eləyərdi. Deyirsin Allah bəlaları. O hərəkət elədilər, işgəncə qanını verdilər o uşaqlara. Əqidəsini sındıra bilmədilər. Sındıra bilmədilər. Çünki sındırsaydılar, vəkilləri bizim üzərimizə çaldırıb deməzdilər ki, o uşaqlar uza deyin, boyun götürsünlər. O uşaqlar uza az müddət cəza verilsin. O uşaqlar o şey eləmədi. Niyə cəza versin? Amma yenə deyirəm, elə bilirlər ki, elə bilirlər ki, möhür olanın əllərində də nəsə eləyə biləcəklər, amma bir şey unutdular ki, ən böyük möhür kimin əlindədir? Qardaş kimin əlindədir? Ən böyük möhür kimin əlindədir? Qorxmadılar, qorxmadılar. Sizə 7 il iş verir. Boynunuzu almasanız 20 il iş verir. Bu nətər dövlətdir. Və baxmadılar, o nişanlı qızların barmağından üzü su da. O qızların ahab tozaqları. O günahsız uşaqların ahab tozaqları. Mənim oğluma deyirlər, əgər boynu alsan, sən 7 il iş verəcəm. Almasan 20 il verir. Deyək, mən ömründə eləmədiyim işi boynuma götürmək. 20 il vermişsiniz, yetinə versən, verginə. Məlləq, Quliyeva Bahar Aslan qızı, oğlum Quluzadə Natiq Alpay oğludur. Aprel tərtər hadisələrində yenə mənim oğlumu da apardılar, olmazın işgəncələrini veriblər. Hospitalda yatanda da Hümbət Məmmədov özünün adamını hərbi prokurorluqdan göndərib, gedib baxıb ki, o nə vəziyyətdədir, ölü vəziyyətindədir, uşaq meşəkli komada qalıbdır. Ancaq məhkəmədə sübut
Yusif müəllim, onun vəkili tələb eləyir ki, uşağı görün nə günə qoyublar kürəyinə. Açır maykasını belə qaldırır, deyir, baxın görün bu uşağa nə qədər zülüm eləyiblər. Deyir ki, tibb ekspertizasiya buna rəy vermir. Bunu o vaxt eləməyiblər. Bəs nə vaxt eləyiblər bu uşağa? Olmazın zülümlərini veriblər. Mənim oğlumun əleyhinə bir dənə sübut yoxdur ki, deyək ki, bax, bu işi sən eləmsin. Heç birinin sübut yoxdur. Sübut yoxdur. Sübut olmadığı yerdə. Sübut olmadığı yerdə sən nə deyib mənim uşağımı həbs eləyirsən? Hərbi prokurorluqda istintaq gedəndə İmran, Şəfayət İmranov deyir, qardaşın narkotik aldırsın, dədən silah aldırsın. Onunla təhdid eləyir ki, əgər sən boynuna bu eləmədiyin hərəkəti götür, mən səni buradan boşlayacağam. O da deyir, istəyirsən belə mənə 20 yox, 30 il ver. Mən eləmədiyim cinayətin altına yıxıla bilmərəm. Nə də heç kimin üzünə dura bilmərəm. Anaları mən gözü yaşlı qoya bilmərəm. Eləmədiyi bir cinayəti mən kimin üzünə dura bilmərəm. Ancaq Tərtər məhkəməsi orada yenə də deyir ki, boynuna götür, boynuna götür sənə iş verir, az iş verir. O da deyir, belə, mən heç nə boynuma götürmürəm, mənim heç bir cinayət işinə görməmişəm, nə də heç bir işin əlaqəm yoxdur. Ancaq orada yenə də 18 il hökm oxuyur. Göndərirlər oraya, apellyasiya məhkəməsinin işi verdik, orada qüvvədə saxladık. İndi deyirlər, ver Nali məhkəməyə. Ali məhkəməyə də vermişik. İndi niyə biz burada hayküyü eləndən sonra bizi hərbi prokurorluqdan evə zəng gəldi ki, gəlin qəbula. Getmişik, Aydın Ələsgər o bizi qəbul edir. Deyirik ki, bizim uşağın işini yenidən araşdırılsın deyə. Düzgün aparılmayıb bu istintaq. İndi o bizə söz verib ki, Ali məhkəmə düzgün baxacaq. Bizim Ali məhkəməyə də bir belə inamımız yoxdur. Çünki bu işi eləyən, bu işi eləyən hərbi prokurorluqdur. Mən orada özünə də dedim. Dedim, siz niyə burada cinayəti düzgün araşdırmırdınız ki? Bizim uşağın işini günahsız yeri niyə verirdiniz məhkəməyə? Deyir, üzünə duran oldu. Deyirəm, iki ay hərbi xidməti qutarıb evdə olan əsgər. Bu hadisələr nə cür cəryan edib, uşaq bilirdi. Hansı uşaq evdən gəlib deyərdi ki, bu uşaq məni erməni yaparıb. Heç orada mənim oğlum posta olanda neçə uşağın üstündə durubsa da o uşaqların bir dənəsini burnu qaramayıb. Onları bir qardaş kimi qoruyub ki, səngərdən nə cür hərəkət eləmək lazımdır ki, güllə sizə dəyməsin. Mənim oğlum qızım, bir söz deyim. Canı ilə, qanı ilə torpağını, vətənini qoruyub. Aprel döyüşlərində iştirak eləyibdir. Budur haqqı. Mən bugün prezidentimizdən, vise prezidentimizdən, Mehriban xanımdan tələb eləyirəm. Günahsız yerə bizim uşaqları içəridə yatırtmasınlar. O da bir anadır, onun oğlu da bir əsgərdir. Mehriban xanım, bugün mən sizdən buradan sizdən tələb eləyirəm. Əgər sizin evladınızın başına bu oyunu gətirsəydilər səngərdə, siz neyini yərdiniz? Mənim bu sualıma cavab verin. Xahiş eləyirəm, buradan izləyin bizi, sualıma cavab verin. Sən bir günahsız evladının başına bu oyunu açsaydılar, öldürsəydilər, ölümdən dönsəydi uşağım, neyini yərdin? Bugün mən tələb eləyirəm. Çıxsınlar mənim qarşıma, mənim oğlumun əgər bir günahı varsa, çıxatsın millətin qabanda güllələsin. İkinci bir söz demirəm. Yoxsa ki, mənim uşağım günahsız yeri içəridə yatır. Xahiş edirəm. Mənim oğlumla bərabər günahsız yatan uşaqları boşlasınlar. Azadlığa buraxılsın. Azadlıq istəyirik biz. Ayrı heç nə. Öldürdülər onu. Onun üçün onları anasını dəlixanaya saldırana vəzifə verirlər bu ölkədə. Bax, bu zədəqə. Dünənləri Zakir Həsənov müdafiə naziri çıxış edib deyir ki, biz nazirlikdə oturub bütün sərhədə nəzarət edirik. Bəhanı. Bir cədəqə. Nəzarət, mən bunu bilirəm. Mən 30 il orada ən yaxın yerdə, bunu dəfələrlə təkrarən deyirəm. Mən özüm onlardan daha çox bilirəm, cəhbətçiyəm mən orada. Hər şey gözümüzün qabağındadır. 91-dən 90-ca bugünkü günə qədər nələr olubdur, hər şey gözümüzün qabağındadır. Hamıdan çox biz istəyərik ki, ora, o sesini oradan uzaqlaşsın. Bizim elə bir vəzifə, bura yığılan hamısı ailələr, kasıb ailələrdir. Seçilib sanki, bircə-bircə seçilibdir. Bircə həftə təkrarən deyirəm, biz qıraqda gedib həmin o firmada, cəzirədə yaşadığım yerdə qıraqda yaşaya bilmərəm. O iki malın südü, qatığı, qaymağı məsələsi olmasa, o tüyoqlar saxlamasa, mən qıraqda gedib yaşaya bilmərəm. Mənim oğlum nəyə görə, hansı milyonları araşdırılsın görür, nəyə var idi ki, bir erməni işləmişdir, gəlsin sizdə olan villalarda məndə də olsun. Bu işi tutanları, bu işi tutanlar da araşdırılsın. Bizim tutanlar ya öldürənlərin valideynləri var, nəyə var, hansı araşdırılsın, ortaya qoyulsun. Mən demək istəyirəm ki, özündən əvvəldən, bax, sərhəd boyu, kameralar, şahin gözlər, gecə görmə cihazları, şarlar var. Bundan əlavə peykimiz var. Tək bizə dəli supu çıxartsa desinlər ki, oradan bəri keçən müşovul belə görükür. Uşaqların şəkli. Bizim sərhəddən təkrarən deyirəm, quşdan uça bilməz. Mənə deyirlər ki, öz oğlum da xeyr. Öz oğlumun davası deyil. Bu günahı Azərbaycan xalqının bütünlükdə Azərbaycan oğlanlarının şərəf bələyə qətlə oynadılar. Ən alçaq variantı hələ oldular. Ən alçaq variantı. Baxın qızım, heç nə demirəm, bayaq gördünüz. Mənim oğlumu heç nə tapmırlar, nəsə bir şey tapmırlar. Ləkəliyələr.
Fayaq Əhmədov Zeydullayev Sultan heç biri tanımır. Tanımadı uşaqları. Turan İbrahimliyin deyir ki, şübhəsiz Turan İbrahimliyin post uşağıdır. Mənim uşağım bir gün, bir saat post üzü görməyən uşaqdır. Heç mənim oğlumun adını orada işitirsə deyirlər Quliyeverçini, öldürürlər. Niyə? Sən bir şey tapıb, bir şey də o uşaqları mənim oğlumun haqqındakı. Ya komandirləri, ya kambrikləri, ya orada əsgər yoldaşları, maxeylər onun ifadəsini asına görsək, tək bir nəfər tapa bilərlər kimi desinlər ki, quru yeversin, harca bir səhv adım. Nəysə, lab açıq deyəcəm burada. Hansısa bir qız gəlin danca düşdü və yaxud da ki, kiməsə bir cəmanat bulatdı və yaxud bizi dini yalanı ilə qarşılaşdı. Buradan belə çıxır ki, mən bunları danışdırmışam hamısını. Harada qeyrətli oğlanlar var. Öldürdüklərini öldürdülər. Tutduqlar tutup ağır ləkəni ləkələdilər. Ləkələməsinlər bizim uşaqları. Bu ləkədən tutarsınlar bizim uşaqları. Mən tələbə tələb eləyirik. Qızım, bir dəfə gəl, mən də sultanı bura gətirəm. Mən belə çıxış edib fəryad elədiyim üçün, görün nəyə əl atırlar. Oğlumla mənim şəklimi qoyub, yazır ki, bu ana hərbi məktəbdə, hərbi məktəbin qarşısında deyilmiş ki, bir ayda 20 min pul xərcləmişəm. Güya mən bunları otellərdə yerləşdirirəm, hə. Güya bunları yemək içməklə. Qızım, çox xahiş edirəm. Bu yemək içmək, bu yemək içmək onlara qismət olsun. Baxın, düz deyirlər, gətirmişəm. Amma otel mütləq tanımıram. Baxın, baxın, bax, pendir tut bunu, apı gedir yiyəcəyik. Bax, qızım, çək, kartof qaynatmasın. Sizə qismət olsun, ha, villalarda oturan alçaqlar. Milyonları yeyib, bizim balalarımızı xain adlandıralım. Bəli, yiyəcəyik, bunu təşkil eləmişəm, düz deyirsiniz. Amma mən çox xahiş edirəm. Çox xahiş edirəm. Onlar deyir, ana sorğulansın. Mən də sorğulanmaq istəyirəm də. Mən nəyin davasını deyirəm ki, mən bir qanun tapıb, mən bir əyəcəyim. Vəkil tapılmır, hakim tapılmır, qaçın hamısı qayaq qubədə qaldı. Niyə? Bu yazdıqlarını Şafət İmranov. Gəl, subut elə, bunu hardan alıb yazmışlar. Söz külliyyatı, özü necə söz yığını? Allahıma and olsun, mən savadsız bir qadın qədər, mən elə bir şey yaza bilməzdim. O qədər savadsız yazıblar ki, aidiyyatı olmayan, bir-birinə uyğun gəlməyən, tarixi uyğun gəlmir. Çoban ondan yaxşı yazır. Düzdür, bir-birinə boydu, uşaqlar bir-birinə uyğun gəlmir. Təhtəri qaparıb, ağdamdan ağdam, heç bir-birini tanımaya tanıyır. Bilirsiniz nə qədər arxancı, bunların arxancı kim durur, mən bilmirəm. Onu dövlət öz araşdırıb biləcək. O qədər arxancı və yalancı şeylə yazıb qoyurlar ki, bunları qaldırmayacaq, varaqlanmayacaq heç kəs. Arxancı yazıb atacaq ora. Niyə? Ver, ana, qızım, qoy bir söz deyim sizə. Onlar deyə bilir ki, o şəkili ona qoymaqla, mən yenə deyirəm sizə, hər qapıdan oğlumun bir şəklinin asası olsanız və yaxud da bizi tanıyanlar kim olduğumuzu tanıyır. Kim olduğumuzu tanıyır. Sən məni çəkinlə bilməyirsin. Sizin tək bizə şey deməkdir, fikrimi yayındırmayın. Bizə şey deməkdir. Bunlar o qədər şər böhtanla haqqı boğublar ki, bugün də istəyirlər ki, məni şər böhtanla... Mənim siz boğa bilməyəsiniz, çəkindirə bilməyəsiniz. Mən oğlumun şəhidini almayınca onun ruhu qarşısına söz vermişəm. Ölsəm eybi yoxdur. Oğlumun yanına alnı açıq üzü ged, ağ gedəcəm. Sən haqqı dedilər, səni öldürdülər deyəcəm oğlum. Mən dedim, mən də öldürdülər. Mən oğlumu bastıran günə dizimi yerə qoyub o oğula söz vermişəm. Sən nə cür mənə oğul olmuşsan? Mən sənə o cür ana olacaq sözünü vermişəm. Bil ki, yenə də deyirəm, sən gəlmirsən, gəlmişəm. Yenə söz vermişəm. Eləsə öldürəsə olsanız, o da mənə xoşdur. Təhdid edib edir, sən kimlərlə baş-başa gəlmişsən? Mən öz dövlətimdə, öz bayrağımın altında kimlərlə baş-başa gəlmişik biz? Bizim balalarımızı qoy yeşil iki günün içində işgəncə ilə aparıb öldürən oğraşlar yenə də bizə hədə qoxu gəlir. Eşit möhtərəm prezidentimiz. Mən sizdən yenə tələb eləyirəm. Təkrarən tələb eləyirəm. Hamımız tələb eləyirik. Kim bunlar? Biz analar. Səsimizə səs verin. Hadi konstitusiyamız bizim. Hani qayda qanunumuz bizim. Hansı qayda? Berlazini aparıb iki gün içində öldürmədilər. Sən vətənlə ən qeyrətli oğlanlarını yığıb qoy deyəcəm qızım, o işgəncələr təkrar edəcəm, bunlar deyə bilmir, bəlkə çəkinirlər. Amma mən deyəcəm, o oğlanları oğradılar, torba keçir, başına apardılar. Heç birinə, filan kəs səni tuturuq aparıq adı olmuyor, həbs onun adı olmuyor. Mənim oğlum evdə əmsinin yanında su maşını bir həftə idi təzə vermişlər, düzəltdiyi yerdə, remont elədiyi yerdə, əmsinə xahiş edirdi ki, mənə kömək, əndiş olar, onlar hamısı xətrini çox istəyirlər mənim oğlum. Deyib, yaxşı evi yox deyəsin, işimi qırağa qoyuram, gəl sənə kömək edəcəm. Mən hərbi sənə su aparım, gecikmə, sus qalmasın. Onu təmin, əmsin, gəl bizə bərətçiliyi ilə deyir ki, axırda əgər bərətçi tapırsınız, mən geçirəm, mən su aparıb verməliyəm.
telefon qulağı danışa çıxıb qayıtıb, baxmaq ki, Elçin qayıtmırdı. Əmri danışa çıxıbdı, o birisi deyibdi ki, bir uaz maşını birisi, təzə bir maşını, sürətlə keçdi buradan getdi. Niyə oğrayıb aparırdın mənim oğlumu? Niyə oğrayıb aparırdın? Bəs apardın, yaxşı elədin. Sərbi prokurorluq və generallar orada olmaqla, müstəntilə olmaq, nə səbəbə görə iki gün isə mənim oğlumu öldürdün? Ha, sən, bircə dəqiqə, laf tutaq ki, mənim oğlum cinayətkarı deyilə, sənə o hansı qanunsuzluqda, qayda qanunda var ki, oğruyu padvalda aparıb, 20, 30, 40, 50, hələ 150-yə qədər sadəm uşaqları qırırdım, öldürdüm. Niyə qırdınız bu hərbiçiləri? Hə? Niyə işkəncəni? İşkəncələrin növlərinə baxın qızım, ən ağır, bəlkə də belə adı neçə işkəncələri verilməyibdir. Aparan kimi, sən nə eləmişsən soruşulmadan, atınıb ortaqda 7-8 dənə kəşfiyyatçı. Təhbi işinlə, yumruq, taftalıyıblar üstünə çıxıb ki, alçaqlar uğraşıb, başını tifara çırpıblar. Ay, bir qeyrətlər, erməniyisiniz, vətən xainisiniz. Ay, sizin ananız, bacınız belə olsun. Onlar da hansı ki, bizə kəmədilə, deyir ki, indi o deyir, sən deyir, oğlun elçin, mən bilirdim söz götürməz oğlanda. Hə, o söydü, qayıtdı, onlara söydü, ona gördü, o saat bu vəziyyətə qoydular. Sənin, mənim oğlum həyatda tək ikinci dəfə, iki dəfə söz gətirib dalaşmışdı, hər ikisində söz üstündə olmuşdu. Mənim oğlum söyüş olmasa, elə bir oğlu idi, universal bir oğlu idi. Heç nə onu sındıra bilməzdi. Heç bir şey sındıra bilməzdi mənim oğlumu. Yenə deyirəm, o işkəncələri sadalayım kızım. Deməli, iki ay ondan qabaq bircə dəqiqə, bu fikrimi yayın. İki ay ondan qabaq həmin köhnə hərbi qərargahı seçiblər. Su bojqaları, su vannaları, su çəni, hər şey hazır olub. Əmri kim verəcək bu işə başlayın? Azərbaycan əskərini çarmıxa çəkmək lazımdır. Söyünü vətən xaini, işkəncələrə dözməyib, vətən xaini düzətmək lazımdır. Kimdir bu ermənilər öz üstümüzdəki ermənilər? Onları toy onu bu dövlət araşdırsın. Və hamısı da bilir, mən bunu bilirəm ki. Nə qarifrar, suda boğurlar, öləndə boşluğu çıxardırlar, təkrar-təkrar. Bojqada suya salır, boğur, təkrar. Sonra görün, ən ağır işkəncə, mən onu bilmirəm. Əskini qoyurlar, nəvəsə almasın. Suyu içiyor, xırtlarını dökürlər, ölüncə çabalayanda tutu saxlayırlar ermənilər. Çabalayanda göz yazdıqları dəyək saxlayırlar. Erməni belə şey eləməz. Üç cür top qoşublar. Dilindən, qulağının dibindən, burnunun içində əzələni kəsib, ətindən qovra ki, çox yaxşı təsir eləsin. Xayalarından bu saatı oğlanlar var, mən onu bilirəm, hələ indik demirəm. Xayası partlamış oğlanlar var, hələ bu saatı sardı, salamatdır. Azərbaycan oğullarını, bunlar niyə xədim edirdi? Nəsili kəsirdi? Niyə nəsilin kəsirdi? Bunlar soyqırım elədilər. Bunlar Azərbaycan xalqına, qoy bütün dünya eşsin, terror elədilər. Azərbaycan xalqına bunlar əskərlə, Azərbaycan əskərlə qarşı terror elədilər. Azərbaycan xalqına xəyanət etdilər. Biz analar, nə terror olur, müharibə olur, biz bu kasıb analar, oğullarımız ondan ötürü oğullar. Doğullar bundan ötürü vətəni qorumaqdan ötürüdür. Bizimkilər qırılır. Xayətkən ötürü bizimkilər qırılır. Bəs bu gün niyə seçdiniz? Tək-tək öldürürdünüz bunu, hamımız bilirdik 92-dən bugünkü günə kimi. Mən Laçın rayonundanam. Mənim məktəb direktorumuz Vaqif adlı 5 barjının bircə qardaşı idi məktəb direktorumdur. 5 barjı yaylığın o vaxtda qaldıraq bircə dənə qardaşımız siz getmə. Dedi mənim tələbələrim, şagirdlərim gedib döyüşüb ölür. Mən burada qala bilmərəm. Heylə bir bax boyu 2 metr ölüb oğul getdi döyüşdü. Hamısı da belə olubdu. Mənim əmim oğlu bu saatda başında qəlpələr Rusiyada küsdü getdi bu Azərbaycan. Niyə? Tanka əmr verdilər ki, geri qaydın çıxar. Dedi, niyə çıxmalıyam? Əyindən bəri belə olula gəlib, büyünləri, torpaqlarımızı kim satırsa, bu gedən rayonlarımızı kim satırsa, büyündə bizim balalarımızı qıran olmaq. Mən bunu bilirəm, mən bu cür düşünürəm. Buna da qoy dövlət öz şəxsi. Mən yenə deyirəm burada, bax, keçin icra, bax, deyin. Aparatda gidim sən dedim. Dedim ki, bu dövlət işğal olunubdu may ayından. Deyin ki, işğal olunubdu. Yox, satmışsınız deyin, satmışım. Nəsə bir şey, 1-8 aydır mən öz bayrağımızın altında, öz dövlətində yaşadığıma inana bilmirəm. Heç bir hüquqlarımız qorunmur tam. Heç bir haqq ədalət ortaya çıxmır. Gözünün içinə baxa-baxa deyir ki, bu, elə bir demək deyir ki, belə olmalıdır, niyə? Niyə olmalıdır belə, bunu açıqlama versinlər. Bahara baxırsan, hərbi prokurorluqlar, polis şöbələri, nə bilim, dövlət idarəli qanun qayda. Hani bizim konstitusiyamız qayda qanunlarımız? Heç bir işləmir. Bilin, burada sizə deyirəm. Məni qorxutmaq istəyən, ölüncə qorxuda bilməyirsən. Oğlumun şəhidini almayacaq, ölərəm eybi yoxdur. Ölərəm eybi yoxdur. Heç bir kəs, haqq qol deyil, qorxma. Haqq mənəm. Mən hələ şəfaat 4 ay idi, şəfaat mənə qəmələ gəldi, dedi ki, onda bura qol çəkməsən, sən oğluna zəhid mənəmat verməyəcəm. Onda o sözü ona demişəm, dedim, o oğul mənim oğlumdur. O oğlu mən doğmuşam, mən oğluna fəxr edirəm.
O vaxt eləmişəm, bu gün də. Mən Quliyevçilə həmişə fəxr etmişəm, edirəm və edəcəyəm. Bunu siz biləsiniz. O gün də demişəm, bu gün də deyirəm. O oğul mənim oğlumdur. O mənim oğlumdur. Sən o oğlunu bastıra bilməzsən. Siz ağlınıza gətirə bilmədiniz ki, Elçin kimi oğul olan, Elçin anası kimi olan. Bir söz deyim quzu, biz nəyə çəkindirirlər? Təzə doğulmuş heyvanlar aləminə baxır. Təzə doğulmuş ceyranın balası oğulur. Canavar hücum edəndə özünü atır qabağına. Onsuz da mayalamıyor, onsuz da ana balasını qabağına atırıb. Mən bilmədim, mən allandım. Mən biləsəydim, mənim balam orada bir şillə vurulur. Heç kəs məni saxlaya bilməzdi. Mən orada gedib oğlumla bərabər ölərdim. Allah bunu kim eləmişsə, bir son sözü deyəcəm. Bütün Azərbaycanlı oğlanını, qızdı, qeyrətli Azərbaycanlı balalarına buradan müraciət edirəm. Bir söz deyirəm, hamınız bir kəlmə amin deyin. Amin. Bütün Azərbaycanlı desin, deyirəm, ay Allah, keş günahımla gündən isələmi açıram. Varsansa gör ki elə. Eləyəcək. Varsansa gör ki elə. Gecə gündüz bir ana nə vaxt durursa deyir, ay Allahım gör ki elə mənə bir sərinlik gəlsin. Haq, ədalət yerin tapsın. Bizim mənim biraz ürəyim sərinləsin. Mənim biraz ürəyim sərinləsin. Burada yenə deyirəm, təkcə axırıncı sözümü deyirəm. Yəni günkü axırıncı sözümü deyirəm. Bu qədər qanun qaydamız konstitusiyalarımızda. Hey, bütün... Bəx dedim, o siz belələrdə naparım iki günü öldürmürlər. Araşdırın, bizə cavab verin. Sizdən təkrar tələb edirəm. Elə 1000 yorulub yolda qalacam. Bu olmayacaq. Mən yorulmayacaq. Siz analar yorulmayacaq. Mən yorulmayacaq. Öldürəsiniz, eybi yox. Nə tər oğlum öldürdünüz, mən də aparım. Mənim əgər varım pulum olası olsaydı, mənim oğlum öldürülməzdi. Mən də sizin kimi villalarda yaşayardım. Mən də sizin kimi villalarda yaşayardım.